Aynen anan ixtiyarı necə çatdı ki, sənin uşağını az yaşlı körpəni əlindən aldı. Şərqiyə xanım, salam əleyküm. Salam əleyküm. Gəlinin burada oturubdu. Sizdən nə açıqlama istəyim? Anadan balanı ayırmısan? Mən anadan balanı ayırmamışam xanım. Mən nə tər lazımdır? Məhkəmənin qətnaməsi çıxıb. Uşaq verilməlidir anaya, siz uşağı gizlədirsiniz, belə çıxır. Məhkəməyə itiraz edirsiniz. Biz heç vaxt uşağı gizlətməmişik. Ana olan bəndə uşağını 5 ildir tutmuş, 2 ildir tutmuş gedib, 5 ildir mənim evimə gəlib. 5 ildir mənim evimə gəlib, 5 ildə bizim evdə bir söz söhbət olmayıb, mən ona anasını vardır. Sözün yaxşı mənasında. Anasından artıq olmuşam mən ona. Dəfələrlə oğurluq eləyib, eşidirsən xanım mənim. Araşdırın. Bu gəlin evinizdən nə oğurluyub? Xoşqədəm xanım, xoşqədəm xanım. Gəlinim evimdən bilmək istəyirsiniz. Gəlinim evimdən pul oğurluyub dəfələrlə. Bağışlamışam, demişəm zərəl yoxdur, uşaqdır, başa salmışam, söylənmişəm. Hər dəfə mən bir yana gedib gələndə, xeyrə şərə gedib gəlmişəm. Gələndə görmüşəm gəlin evdən yoxdur. Bütün hər şeyi yığıb. Evdə özünə aid olan, mənə aid olan evimin aylığını, əşyalarını yığıb aparıb. 2 ilə yaxındır, 1 il, 1 il 6 ay yarımdır da gedib, eləmi, uşağını tullayıb. Kızım, bu 1 il yarımda uşağını yanına getməmsən? Getmişəm, xoşqədəm xanım, Allahım da olsun getmişəm, qaynatam cumub üstümə məni ağzına gələni döyüb. Kimlə, icraçılarla getmişsən? Yox, valideynlərimlə getmişəm. Yaxşı, bəs axı o gün deyirdiniz ki, icraçılar uşağımızı alıb vermir. Vermir, icraçı kağızları göstərəm, elə çağırıbdılar onları, gedib orada dava dövdülər ki, verməyəcək, sənə şər atacaq ki, beləsən, eləsən o uşağı sənə əlindən almaqdan ötürü. 2 ildə aliment vermir, alimentin dərdindən eləyirlər onlar. Yaxşı, bu gəlin pistir, uşağını qaytar ver. Uşağını aparmadan xoşqədəm xanım. Əş, indi aparır da gəlib indi uşağını istəyir, ver. 2 ildən sonra ana olmur, xoşqədəm xanım. 2 ildən də sonra olur, 30 ildən də sonra, 40 ildən də sonra uşağı qaytar. 5 illərlə durar, ondan sonra gələr. Məhkəmənin qərarı ilə uşağı qaytar deyirəm, ay Şərqiyə xanım. O uşaq getmir, gedirsə gəlsin, aparsın uşaq. Ay xanım, bəlkə sən aliment verməyin dərdindən belə eləyirsən. Mən aliment də verməyin dərdindən eləmirəm. O mənə versin, mən də ona verim. Alimentdən söhbət getmir.